Salam. Mən sizinlə bu günləri bir məsələni ələ almaq istəyirəm. Kəlam Qur'ana görə qədimdir, yoxsa məxluqdurmu? Bildiyiniz kimi, ənənəvi din adamları bu məsələdə ixtilaf edirlər və iki hissəyə bölünüblər. Bəziləri deyirlər ki, kəlam qədimdir, yəni əvvəlsizdir, zamana girməz. Bir hissəsi isə kəlamın muhdəs olduğunu, hadisə olduğunu, zamanla əlaqəli olduğunu bildirmişdir. Yaxşı, Qur'an nə deyir bu barədə? Dünənləri bir canlı yayma müşahidə elədim. Müşahidədə gördüm ki, orada Taha adında bir şəxs danışır və kəlamın məxluq olduğunu irəli sürür və digərləri isə ona etiraz edib kəlamın qədim olduğunu iddia edirdilər. Mən də istədim bu barədə öz fikirlərimi sizinlə paylaşım. Deməli, İslam düşüncə tarixində ən çox mübahisə doğuran mövzulardan dedik ki, biri Allahın kəlamı məsələsidir. Bəzi ənənəvi din adamları Allahın kəlamını qədim, yəni əbədi, başlanğıcsız, bəziləri isə məxluq, yəni yaradılmış, hadisə hesab etmişdir. Bu ixtilafın kökü Qur'anın özündən deyil, birinci bunu qeyd edək, Qur'an xarici düşüncə formalarının mətnə zorla tətbiqindən qaynaqlanır. Heç bəlkə də özləri də bilmir. Yəni bu Qur'ani bir məsələ deyil. Bu ixtilaf Qur'ani bir məsələ deyil. Bu məqaləmizdə, bu söhbətimizdə məqsəd bir, bu ixtilafın niyə yarandığını göstərməkdir. İkinci, Qur'anın kəlamı necə təqdim yəni Qur'anın kəlamı necə təqdim etdiyini aya-aya ortaya qoymaqdır. 3. Allah danışırmı sualına, yəni Allah danışırmı bir sualı ortaya qoysaq, kəlam qədimdirmi sualını ortaya qoysaq, bu sualları Qur'anın öz cavabı ilə həll etməyə çalışacağıq inşallah. Birinci, ixtilaf niyə yarandı? Bu fikir ayrılığı 3 əsas səbəbdən qaynaqlanır. Birinci səbəb, dil hadisəsi ilə varlıq qarışdırılır. Yəni ontologiya olaraq, dil hadisəsi ilə ontologiya olaraq varlıq qarışdırılır. Bu nə deməkdir? Danışmaq insan təcrübəsinə aid olduğu üçün Allahın kəlamı da insani danışma modeli ilə düşünülməyə başlandı. Əslində burada bir xəta var. Leysə kəmislihi şey məsələsini ortaya qoyduğumuz zaman biz bir video paylaşmışdıq. Allahı mücəssəmə etmək, müşəbbihə etmək olmaz dedik. Bu məsələdə insanlar Allah özü kimi danışan bir varlıq olduğunu düşünməsindən qaynaqlanır. İxtilafın yaranma nəticələrindən biridir. Amma bir fərq qoyurlar. Allah da danışır, amma necə danışdığını bilmirik. Bu gülməli bir cavabdır əslində. Allahın əli var, iddia var. Bu nədir? Əli var. Amma demirik ki, bizim əlimiz kimidir. Bu müşəbbihə olacaqdır. Bunu demirik. Amma əli var. Necədir? Bilmirik. Bu çox gülünc bir cavabdır. Ayıbdır. Əli olduğunu bildi, amma yəni iddia budur ki, əli var. Amma keyfiyyət yox. Necəliyini bilmirik. Necə əli var bilmirik. Amma başlayırlar cüz'iyyata toxunurlar, onun soyuq olduğunu deyirlər. Nəysə, mövzumuz bu deyil. Yəni demək istədiyim məsələ budur ki, bir iddianı ortaya qoyduğumuz zaman onun haqqında olan bütün bilgilər açıqlanmalı olmalı düşər. Yəni bu doğru bir üslub deyil, yəni bu şəkildə. İkinci məsələ, ixtilafın qaynanmaqlı səbəblərindən ikincisi nədir? Qur'anın terminologiyası yox, fəlsəfi terminlər əsas alınır burada. Ona görə ixtilaf yaranır. Qur'an kəlamı hadisə kimi təqdim edir. Amma sonradan səs, hərif, zamansızlıq kimi anlayışlar müzakirəyə daxil edilir və beləliklə ixtilaf yaranır. Üçüncü ixtilafın qaynağı nədir? Allah deyir ifadəsi mexaniki başa düşüldü. Yəni mexaniki olaraq anlaşılır. Mətnin kim tərəfindən səsləndirildiyi ilə kimin idarəsini daşıdığı qarışdırılır burada. Yəni Allah məsələn bir şeyi dedi və yaxud da deyir deyəndə özü mü deyir, yoxsa onun adına biri mi bunu deyir? Yəni Allah iradə edir, biri isə bunu gerçəkləşdirir. Bu işin gedişatını, mexanizmasını anlaya bilmədilər və ixtilafa düşdülər yəni.
Quran Allahın danışmasını necə izah edir deyə bir sual qoysaq ortalığa, yəni bu mexanizmi. Bu mövzuda ən qəti ayə Şura surəsi 51-ci ayədir. Yəni ümumi olaraq Allahın kəlam məsələsində mərkəz ayə Şura 51-i ortalığa qoyub sonra söhbətə başlamaq lazımdır. Bu ayət göz ardı edilərək danışılsa insan azacaqdır. Ayət açıq şəkildə deyir ki, Allah bir bəşərlə danışmaz, ancaq vəhiy yolu bir. İkinci, pərdə arxasından hicab, yaxud elçi, yəni göndərilən vasitəsilə. O da öz izni ilə dilədiyinə vəhiy etməsi istisnadır deyə tamamlanmış olur. Bu ayə üç mühüm həqiqəti qəti şəkildə müəyyən edir. Allah insani formada danışmır. Yəni, ayə açıq deyir. Allah bir bəşərlə nağarmaz, danışmaz. Yəni, ümumi olaraq Allah məxluqun danışdığı kimi danışmaz. Bu cür düşünülməməlidir. Yəni, səs telləri, ağız, zaman içi diyaloq, bu üç dənə şey ki var, səs telləri, ağız, zaman içi diyaloqlar tamamilə istisna edilir. Yəni, qəbul olunmur. İki, danışma vasitəli şəkildə baş verdiyini görürük ayədə. Yəni, biri var Allah özü danışır, biri də danışmağın vasitə ilə olduğunu göstərir ayə bizə. Deməli, danışma üç formada mümkündür. Yəni, Allahın danışması üç vasitəlidir və o vasitənin üç forması var. Vəhiy, bildirmə yəni, pərdə arxasından, yəni ortada bir cisim var və o cisimdən bir səs gəlir. Ağac ola bilər, dağ ola bilər və yaxud da elçi. Aydındır. Göndərilən. Deməli, kəlam bir prosesdir, birinci. İki, vasitəlidir. Üç, zamanda baş verir. Baxın, xahiş edirəm. Allahın bu danışma məsələsi bir prosesdir. Vasitə ilə baş verir və özü də zaman içində baş verir. Amma bunlar nə edirlər? Bu prosesi vasitəsiz edirlər və zaman dışı edib qədim adı qoyurlar. Və burada da azğınlıq yanır. Amma Quran bunun tərsini deyir. Deyir ki, bu bir prosesdir, vasitə ilə baş verir, üç vasitədən biri ilə gerçəkləşir və özü də zaman içərisində baş verir. Çünki hər bir danışmaq, indi deyəcək inşallah davam edəndə, əvvəl sükutu tələb edir. Hər sükutdan öncə danışmaq olmalıdır. Bu, davamlı olaraq danışmaq sükuta, sükut, yəni danışmağın əvvəli sükut, sükutun əvvəli isə danışmaq olduğunu prosesini ortaya qoyan bir mərhələdir. Bu, Allahda ola bilməz bu şəkildə. İnsanda baş verə bilər. Və bunun Allahda necə baş verdiyinə dair bir tək dəlil yoxdur ortalıqda. Sən deyə bilməzsən ki, Allah danışır. Danışması üçün əvvəl sükut eləməsi. Ya da davamlı olaraq Allah ilə danışandır deyəmə. Bu mümkündür. Allah davamlı danışırmı yəni? Və yaxud da Allah davamlı susqundurmu yəni? Burada məsələ budur ki, bunu anlamırlar. Bu fərqi görmək də istəmirlər, özləri bilərlər. Əsas odur ki, biz ağıllı işlədən insanlar üçün bu məsələni çatdıraq. Yerdə qalan onların biləcəyi işdir. Deməli, kəlam dedik ki, bir prosesdir. Vasitəli olur, vasitə ilə gerçəkləşir və zamanda baş verir. Bu isə onu qədim, yəni zamansız olma iddiasından avtomatik çıxardır. Yaxşı, gəlin biraz da məsələnin dərinliyinə gedək. Mələklər söz deyirmi, yoxsa sadəcə ötürürmü deyə bir sual qoyun qabağınıza. Məsələn, biri sizə sualı versə ki, mələklər müstəqil danışan varlıqdır, yoxsa yalnız onlar Allahın istədiyi şey danışır və istədiyi şey edə bilərlər deyə bir sual qoyun ortalığa, düşünün bunun ətrafında. Burada öz fikrimizlə yox, Qur'anın ayəsi ilə cavab verəcəm. Ənbiya surəsinin 26 və 27-ci ayələri açar rolu oynayır. Ayə belə deyir. Onlar dedilər, Rəhman övlad götürdü. O, münəzzəhdir, sübhandır. Xeyr, onlar dəyər verilmiş qullardır. Onlar sözdə onu, diqqət eləyin, onlar, 27-ci ayə, onlar sözdə, qovulda onu qabaqlamazlar və yalnız onun əmri ilə əməl edərlər. Qısa konkret. İki dənə şey qoydu. Sözdə Allah'a qabaqlamazlar, onun əmrləri ilə nə qarırlar, əməl edirlər, işləyirlər, iş görürlər. Bu ayələrdən iki fundamental nəticə çıxır. Birinci, mələklərin müstəqil söz sahibi olmadığı.
Sözdə onu qabaqlamazlar. Yəni öz adlarından danışmırlar. Söz istehsal etmirlər, yəni. Başa düşdünüz? Bir də təkrar edək. Deməli mələklər sözdə onu qabaqlamazlar nə deməkdir? İki anlam daşıyır bu söz. Öz adlarından danışmazlar. Bir, ikinci isə söz istehsal etmirlər. İki. Dedikləri söz birbaşa Allaha nisbət olunur. Çünki niyə desəniz, bir, iradə Allahındır, məzmun Allahındır, hökm Allahındır. Fikir verdiniz? Buna görə, yəni iradə Allahın olduğuna görə, məzmun Allahın olduğuna görə, hökm Allahın olduğuna görə o mələklər dedikləri söz birbaşa Allaha nisbət verilməli olur. Səsləndirən mələk ola bilər, amma sözün sahibi Allahdır. Bu səbəbdən, məsələn, Taha surəsinin 14-cü ayəsini orada dəlil gətirdi bir nəfər ki, ayənin yerini bilmirdi. Təbii ki, eləcə o mənəm Allah sözünü işlətdi. Allah bir çox yerlərdə bəndələrim səni məndən soruşur. Məsələn, Quranda Bəqərə surəsinin 187-6-cı üzr istəyirəm ayəsi var. İfadə orada nə tər keçir? Və izə səələkə ibadi anni. Baxın, nə zaman bəndələrim mənim haqqımda səndən soruşsa. Bu izə nə zaman? İndi burada səələkə kəlməsi nəbi zamanı soruşurlar. Bu zaman görə soruşmurlar Allah haqqında. İndi bəndə Allah bu ayəti oxuyanda sən kəlməsi tək nəbiyə aid deyil. Bu ayəni oxuyan hər kəsə aiddir. İndi məsələn mən oxuyuram, Allah mənə deyir ki, bəndələrim mənim haqqımda səndən soruşsa. İndi burada bu sözü deyirsən ki, nəbiyə deyən Allah mıydı, yoxsa mələk miydi? Yəni belə bir fərq qoymağa çalışır. Sanki Allahı məxluqa salır və susqun ikən danışmağa başladı və sözü bitdikdə isə yenə susdu. Yəni Allahda təğyirin, dəyişkənliyin, yəni sakit ikən danışdı, danışan ikən susqunlaşdı sifətlərini Allaha qoyurlar. Qorxmursunuz Allahdan? Və yaxud da Ənbiya surəsi 14-cü ayə. Qalu ya veylənə 14-cü görüm yox. Mənəm Allah. Taha surəsindədir. Mən Ənbiya yazmışam, üzr istəyirəm. Taha surəsi 14-cü ayədə. İnnəni ənəllah, la iləhə illa ənə, fə'budni və əqimussəlah li zikri ifadəsində. Həqiqətən mənəm Allah. Yəni innəni, həqiqətən mən Allaham. La iləhə illa ənə, yoxdur ilah məndən başqa. Fə'budni, belə isə mənə qulluq et və əqimussəlah və səlatı bərpa elə li zikri, mənim zikrim üçün. Ayət bu şəkildə keçir. Bu mənəm kəlməsi nədir burada? Nə anlama gəlir burada? Bax, bu məqaləmizdən onu anlayırıq ki, bu səbəbdən dedik ki, səsləndirən mələk olar. Amma sözün sahibi Allahdır. Bu səbəbdən mən Allaham, məndən başqa ilah yoxdur və yaxud da ki, nə zaman bəndələrim mənim haqqımda soruşsa, denən mən yaxınam kimi sözlərin ifadəsi, bu ifadələr səs olaraq mələkdən gələ bilər, amma kəlmə olaraq Allaha aiddir. Anlaşıldı yəqin ki, bu söz başa düşdükdə nə demək olduğunu. Burada ziddiyyət yoxdur, çünki Quran özü bu mexanizmi izah edir və yaxud da bəs bunu deməyə çalışırıq. Kəlam niyə qədim ola bilməz? Bəziləri bu sualı verər. Niyə qədim olmasın? Buna Qur'anı bir argumentlə cavab veririk ki, buna görə. Bir, kəlam hadisədir. Ona görə qədim ola bilməz. Qur'anda Allah danışır, sonra susur, sonra yenidən bildirir. Bu hadisdir. Bu ardıcıllıqdır həm də. Zamandır, prosesdir. Baxın, Allah danışır, sonra susur, sonra yenə bildirir. Bu nədir? Bu ardıcıllığı ortaya qoyur. Bir, zamanı ortaya qoyur. Bir zaman sustu, sonra bir zaman danışdı, sonra bir zaman yenə sustu, sonra yenə bildirdi. Bu hadis olur üzə, zamana girdi və bir proses oldu üzə. Qədim olan şey hadisə olmaz, ardıcıllıq daşımaz. Yəni, heç olmasa qədimin xassələrinə bir baxın, qədim nəyə deyilir? Qədim o şeydir ki, o zamana girmir. Qədim o şeydir ki, orada ardıcıllıq olmur. Anlaşıldı nə demək istəyirəm? Allahın kəlməsi dəyişməzdir, kəlamı yox. Önəmli bir söz olaraq deyirəm bunu. Bir də Allahın kəlməsi dəyişməzdir, kəlməsi.
Kəlamla da kəlməni qaxışdırıblar bir-birinə. Kəlmə başqa şeydir, kəlam başqa şeydir. Hər bir kəlam kəlmədən təşkil tapar. Amma yəni kəlmanın təməli kəlimədir. Kəlamın təməli kəlimədir. Ona görə belə biz bundan qabaqki kəlmə ilə kəlamın fərqi deyə videomuzda bunu demişik. Hər kəlam kəlmədir, amma hər kəlmə kəlam deyildir. Anlaşıldı demək istəyirəm. Allahın kəlməsi dəyişməzdir. Kəlamı isə yox, dəyişə bilər yəni. Quran deyir, Rəbbinin kəlməsi doğruluq və ədalət baxımından tamamlandı. Ənam 115-ci ayə. Amma heç yerdə demir Allahın kəlamı dəyişməzdir, sabitdir, tamamlanmışdır, əvəz edir. Yəni kəlama bu söz işlənməz, amma kəlməyə işlənər. Çünki kəlmə ilahi qərarı bildirir. Kəlam bu qərarın bildirilmə formasını qoyur ortalığa. Yəni kəlam kəlmənin, Allah ilahi kəlmə dedik ki, Allahın hökmüdür. Bu hökmü bildirmə prosesinə kəlam deyilir. Bildirmə zamana bağlıdır, vəziyyətə görə olur, ehtiyaca görə baş verir. Bu isə məxluqluq xüsusiyyətləridir artıq uca. Aydındır? Qur'ani nəticə açıq və net olaraq Qur'anın öz daxili sistemi bizə bunu deyir. Allahın kəliməsi hökm, iradə, qanun olaraq dəyişməzdir. Fikir verdiniz, kəlməni deyirəm. Allahın kəlməsi hökm, iradə, qanun olaraq dəyişməzdir. Allahın kəlamı, danışması məsələsi isə, çünki danışma kəlmələrlə gerçəkləşir. Vəhiy prosesidir, vasitəlidir, zamanda baş verir və məxluqdur. Nöqtə olaraq. Kəlam qədimdir iddiası batildir. Qur'ani termin deyil, fəlsəfi yüklənmədir, mətindən çıxmır bu kəlmə. Yəni Allahın Qur'anından, kitabından bunu çıxarmırlar. Bu bunların fəlsəfi fikirləridir ki, Qur'ana dayayıblar bunu. Yekun bir cümləlik həqiqət, Allahın iradəsi əbədidir, amma o iradənin bildirilməsi nədir? Hadisədir. Bir də təkrar edirəm. Bu boyutda mövzu bu ki, Allahın iradəsi nədir? Əbədidir, qədimdir, müddətsizdir, zamana bağlı deyil. Amma o iradənin bildirilməsi hadisədir. Eyni ilə də iradə sifətini götürməyək, yerinə başqa qoyaq. Alimliyini qoy, başqa. Aydındır. Bir az lirik, amma tam yerində bağlasaq, Allah susanda da Allahdır, danışanda da Allahdır. Əzəli olan onun nəyidir? Özüdür, əslidir, zatıdır. Kəlamı isə zamana enən rəhmətidir. Allahın kəlamı zamana enən rəhmətidir. Sözüm bu qədər. Vəssalamu aleykum və rəhmətullah.